Bura Qarqış dağın üstü. Bax belə duman ucu gəlir. Duman buranı tutmamış. Mən tanımıram bura haradır. Yəqin Mayıs'dır idi, bilmirəm. Bura Qınışdadır görəsən. Ha, bu kənd nədir bilmirəm. Amma gözəl mənzərəsi var. Kuzeydə qar. Yəni beləsə olsa da Qarqışdaqda ərik çiçək açıb. Mart ayının 24. Hə, duman tutur. Yəni mən də kamaz gözəl. Burada bir dənə kənd var. Daniyə kəndi olduğun. Bax bilmirəm. Burada da belə bir möhtəşəm qaya. Bax bu da duman. Dumandır. Göyündə səhər-səhərdən başlayıb yağır. Yağış yağır. Mart ayının 24-ü Laçına yağış yağır. Bu qədər. Bax bu qayada bu kəndi də tanıyanlar üçün hansı kənd olduğunu bilmirəm. Belə.